Dövlət İqtisad Universitetində 9-cu məzun 2014 Ümumdövlət Respublikası yarmarkası keçirilib. Yarmarkada 100-dən çox dövlət qurumu, sənaye müəssəələri, şirkət və banklar iştirak edib. Gənclər və İdman təhsil eləcə də İqtisadiyyat və Sənaye Nazirliklərinin dəstəyi ilə keçirilən Məzun 2014 Ümumdövlət Respublikası yarmarkasında vakant iş yerləri haqqında məlumat verildi. Şahdanların hansı peşəni seçmələri ilə maraqlanan Təhsil Naziri Mikayil Cabbarov və digər dövlət qurumlarının rəsmiləri onlara düzgün qərar verməyə tövsiyə etdi. 2005-ə yaxın məzunun iştirak etdiyi yarmarkaya 12 ölkənin 67 universitetinin məzunu da qatıldı. 103 iş verən təşkilatlar bu gün burada özlərinə ə, məzunların müvafiq məzunları seçirlər. Hazırda mənə verilən məlumata görə artıq 2000-dən çox tələbə siviləri ilə müraciət etmişlər. Biz hesab edirik ki, günün axırına qədər bu rəqəm dəfələrlə çox olacaq. Əsas məqsədimiz bizim İctat Universitetinin məzunlarının və bütövlükdə Azərbaycanlı gənclərin işlə təmin olunmasına yardım etmək yarmarkada gənclərə minə yaxın vakant iş yerləri təklif olundu. Bundan başqa məzunların dövlət və biznes strukturlarının nümayəndələri ilə görüşləri də təşkil edildi. Bu isə ən qabiliyyətli və perspektivli məzunların daimi və müvəqqəti iş yerləri ilə təmin olunmasına yardım edəcək. Yarmarka çərçivəsində məzunlara müxtəlif ixtisaslar üzrə vakant iş yerləri, staj keçmə, təqaüd və təcrübə proqramları da təqdim olundu.